Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Mart ayının 24-də Ordubad rayonunun Tibbi kəndində havanın yaxşı olmağın fürsət bilib qoyunları çıxartdıq həyətə balaları ilə birlikdə. 2023-cü ilin oktyabr ayının 23-dən bağlamışdıq tövləyə. 5 aydı qoyunlar tövlədən kənara çıxmır. Otun, suyun dənin tövlə şəraitində veririk. Payızda yaddan çıxıb qoyunları dərmanlamamışıq. Bəziləri yonun atır. Ayhanın ən gözəl quzularından biri. Bəyaz cücə. Cinsiyyəti nədir? Dişi quzudur. Tapan bir yerdən, hə? Birinci dəfədir çıxırlar. Anaların gözü görür ki, tövlə şəraitində çox saxlasan qaranlıq yerdə qarov olur. Elə bir xəstəlik var, bilirsən. Şıra çıxanda görmür, sonra bərpa olunur. İlk anlar tövlə çıxanda gözləri qamaşır. Quzularımızdan biri tələf oldu. Heravaş quzu, ilki o olmuşdu. Dərdi nə idi bilmədi. Tövlənin damını çaqqal ya, qurtlar söhmüşdü, qoyunlar ürküb quzunu tapdamışlar, nə idisə. Sonunda ürək məhkəmin atdı, sərdə bayır. Əzmişdilər, mənə gəlir ki, bəzən olur, sərzəm olur tövlədə. Bir neçə dəfə də olub, nə qədər müalicə eləmək istəmişəm, həyata qaytarmamışam. Altı qoyun adına qatmışdıq tövləyə. 2 dənə quzu var idi. Onları bəsləyirdik ki, yaz qabağı kəsək. Özümüz ətinə istifadə edək. 5-10 kilo da sataq. Biri doğub, o biri də həl-həldir yetirib. Qırmızı rəhli. Çox da dəm vermişdi onlara. Hərəsinə 60-70 kilo. Halal xoşları olsun. Hava istəyirsə, bir həftəyə 10 günə bağımızda ot yaxşı gələcək. Ot yaxşı gələcək nə demək? Uzanacaq. Biz elə eşitmişik, elə də tələffüz eləyirik. Hələ ki, kərdüşü ləhmir həyətdə. Bir ay müddəsində burada otara bilərik. Sonra görə Muhammed boynuna götürsə, verərik, otarar. O olmasa, başqa bir adam taparıq və yaxud da çölləmə gedən sürüyə ötürüb, ayda bir dənə növbəsində gedərik. Az heyvan saxlanmaq sərf eləmir. 8 heyvandır, bir maşın pres yeyiblər. Azından 100 pres, 500 manat. 5 ayda bunlara əziyyətlə bax. Yayda da 500 manat. 1000 manat rasxodu var əziyyətindən başqa. 6 da quzu olacaq, elə 1000 manat dollar eləyir. Biz ancaq heyvanları saxlayırıq ki, həyatda olsunlar bunlar. Biz saxlamasaq da başqa saxlayar. Yox. Hava mənə bir az soyuq gəlir, onda quzular oynaqlayırlar, analarından süt dəmirlər, üşüməzlər. Həyatın bu hissəsində ot daha çox boyaqdır. Donuzların həyətə üzümünün bir xeyri oldu ki, bizə həyəti səpərlədik, bağımızı yarıya bölmüşük. Yarısı o tərəfdə qalıb, orada bizim həyətimizdir. Ancaq heyvanlar ötürəndə başqa yerə çıxıb gedə bilmirlər. Əvvəl ötürüb, hər yarım saatdan bir nəzarət edirdik ki, yamaçdan yenib çaya gedərlər, qurt-qurt tutar. Qurt aparan vaxtları da olub. Quzuları tülkü də çaqqal da apara bilər. Ay, heyvanları çağır gəlsin. Heyvanlar yoncaların başını qırpmamış, bir ikisini yığ ye. O tərəfdə daha çox uzananlar var. Çox
Çox yemək çöpərsən. Çöptün qarnın qazlanır, şişir. Heyvan köpəndə gərək qulağından qan alasan. Ya kömür. Nəsə qan alırsan, güya qarşısını alır. Ağzına kömür döyüb tökürsən. Vaxtında müdaxilə eləmədinsə heyvanın qarnı şişir, ürəyini sıxır, ciyarını sıxır. Heyvan ölür. Baxmısan internetdə inəklərin qarnı elə qazlananda deşik. Belindən bir deşik açırlar. Şlanq salırlar və yaxud da ağzından salırlar. 3-4 metr olmalıdır şlanqın uzunluğu. Qarnından metan qazı çıxır. O qazı yandıranda köp daha tez alınır. Çünki qaz yanan kimi təzyiq fərqi yaranır. Daxildəki qaz tez hücum eləyir çölə. Və yaxud da yanır. Yananda bilmiyiniz. Çox ziyanı var axı. Metan qazının atmosferə ziyan vurur. Ən çox metan qazı da bataqlarda olur. Bir də ki, qaramalların ağzından çıxır. Ağlarımız... Qara mal deyəndə, yəni iri buynuzlu da, indi deyəsən, qoçun buynuzu ondan uzundur. Məndən söz gözləşdirirsən, ha, bacı oğlu. Keçəl Həsən, Həsən Keçəl, nə fərqi var? Hansı kin odandı? Axırıncı aşırımdan. Deyir, eşitmişik ki, kolxoz yaradıblar, arvadları ərlərindən ayırıb, bir evə doldurublar, kolxoz yaradıblar. Ərləri durub bir tərəfdə, kolxoz sədrinin sözünü icra eləyirlər. Sağ gəlsin heyvanlar. Heyvanlarımız çox ürkək heyvandır. Tövləyə girən kimi az qallar axura çıxsınlar. Əvvəl belə deyildi. Bəlkə də tövləyə son zamanlar az-az girib çıxıram ona görə. Elə olur ki, qoyun tövləsinə gündə 10 dəfə gedirdim. Bir dəfə səhər ot at, sonra gedib altına tökdükləri otları yığ, axırı təmizlə, gün orta ver. Gün orta axşam arası, axşam, gecə. Qoyunlar mehrin salırdı bizə. Baban heyvanlara səslənməz. Ay heyvan, o yana get, bu yana gəl. Düşüb qabağa bir dəfə deyərdi, ohohoho, heyvanların hamısı düşürdü arxasınca. Çəfşənə qədər gedirdi. Quzu balasıdır ona görə. Sol qolunun üstündə qarası olanı deyirsən. Yax, bu mənim xoşuma gəlmiş. Biraz büzüşür deyirsən, onası elə də südlü deyil. Ancaq o quzu balası çox cana yaxındır. Gedən oturur, qulaqları, gözü qara, qarının altında xallar var. Axırıncı doğulan bu alabulat. O süddən yanıqdır. Doğulanda lap balacaq. Quzu balasıdır. Anasının bir yaşı tamam deyil. Özü de erkək. Üzündən öpərsən hanım. Quzu niyə belə şirin olur? Qızıdır. Çəpişlər də şirin olur. Çəpiş biraz çoluqçu olur. Böyüyəndən sonra adamı çox incidir. Dağa daşa çıxır. Axura çıxır. Quzu sakitdir. Bir uşaq sakit olan da deyirlər, quzu kimi sakit uşaqdır. Çoluqçalında çəpiş kimi çıxır. Quzu deyir, qarnımı doyur, qara bastır məni. Çəpiş deyir ki, qarnımı doyur, qora bastır məni. Qor yəni... İsti yerdə saxladı. Ona görə geçinin istidən qorxusu yoxdur. 35-40 dərəcə isti olanda yayda çıxıb daşda yatır günün qabağında. Qoyundu, quzudu. 25-30-a çatanda başını soxur bir-birinin arxasına. Kol dib axtarır. Ölüşküyür. Yaxşı bax quzulara. Keçən mama fikir verməmişdi. Tanımırdı heyvanlarımızı. Bir quzunu ayırıb baş diziyə aparmaq istəyirmişlər.
Ahmet'in de haberi yok. Sonra dedim bas bizim kuzulardan biri yoktu. Nemin nişanın dedim. Dedi şaşırın göster. O şaşırı diğer. Ben 5 video göstermem. Gördüler şeye getirdi. Kuzu bizim kuzuduk. Koyunun biri de elli ayaklı yok oldu. Ahmet koyunun evazını öder verdi. Ben yazdan vermiştim ki Ahmet otarırsan ay bu ay pulunu al. Faiz dedim benim salamat eyvanımı ver. O da sağ olsun. Koyun içse de koyunumu taptı verdi. Çünkü kim itirmişse siyahat onların adı var idi. 20 il müddətində hər il bir iki heyvanımızı itiriblər. Bəlkə də bilərəkdən də satıb savıblar. Almamışıq ona görə. Arxayınlaşıblar ki, dağa daşa gəlmir. Bir heyvanın yox eləsək. Susacaq. Susma, susduqda sıra sana gələcək. Görünəb ikiyə Ayhan. İkiyə. Quzu otaranda adamın dili də uşaq diline yaxınlaşır. Çünki onları başqa dildə dindirməlisən. Quzular hələ otuxmuyor. Heravaş quzunun yaşı 2 ay olardı da. Buzovla yaxın günlərdə də olmuşdular. O da dişi idi. Ayhan ürəyindən gəlmədi onun başını kəsəsən, ərtin yeyəsən. Deyilir axı bir heyvan murdar olanda başına bıçaq çəkmədinsə gerisi gələr, ikincisi, üçüncüsü ölər. Əti olmasa, arıq olsa da belə başın halallığından kəsməlisən, qibliyə tərəf çevirməlisən, Bismillah deməlisən, Rəhmanir Rəhim demirsən, çünki rəhm eləsən, kəsməməlisən. O düzdə olan tək-tək tut qanadların gəlti bir yerə yıx, quzular yeşər, ciyarına keçər. Bax, görürsən, qabaqda biri var. Götür onu. Bir neçəsi vardı, faizdə heyvanlar dağıdıbdı. Götür aparat, çölkə olsun üstünə. Sağ olun, hörmətli izləyicilər, bu günlük bu qədər. Arada bir gəlib Ayhan, quzuları yoxlamalısan. Analarından ayrı düşər, özlərini çırpallar çəpərə. Səpərin altında bir dənə deşik var. Oranı da bağlasaq, çıxmağa yer yoxdur. Buradır. İri bir kötü gətir bağlamışam. Porsuqdur, nədirsə. Eşib özünə yuva açıb. Buradan çaqqal da gələ bilər. Sağ olun, növbəti videolarda görüşərik. Gələn videomuzda ad qoyma mərasim olacaq. Gözəl adlar fikirləş quzulara.